vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV Xəbər efirdədir, studiyada Mümtaz Xəlilzadədir. Azərbaycanda terror aktları planlaşdıran şəxs həbs edilib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Dövlət Təhlükəsizliyi Xidmətinə aparılan araşdırmalar zamanı Azərbaycan Respublikasının vətəndaşı, Rusiya Federasiyasının Murmansk şəhərində yaşamış 1988-ci il təvəllüdlü Əsgərov Bəhruz Əlməmməd oğlunun digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan hərəkətlər etməklə müşahidə olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranıb. Müəyyən edilib ki, Bəhruz Əsgərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsdin təşkil olunması barədə tapşırıqlar verib. Gəncə hadisələri zamanı Yunus Səfərovun intiqamını almaq üçün Lənkəran şəhər icra başçısına qarşı sui-qəsd tətbiq etmək planını icra etmişəm. Bu barədə Aslan Qurbanova tapşırıq verib, icra başçısının giriş-çıxış saatlarını, iş qrafikini, maşınını, nə vaxt gəlir işə gediş saatlarını müəyyən etdikdən sonra Aslan Qurbanov sui-qəsdə həyata keçirməli idi. Telefon danışıq zamanı Bəhruz Əsgərov mənə Lənkəran icra başçısına qarşı sui-qəsd hazırlanacağını bildirdi. Və ilk mənə də öz növbəmdə Lənkəran şəhərinə getməyimi, onu izləməli olduğumu və iş qrafikasını, ev ünvanını, saat neçədə işə gəlib getdiyini və neçə nəfərlə olduğunu öyrənməyim olduğumu və ona bildirməyimi tapışırdı və daha sonra ona qarşı sui-qəsd hazırlanacağını bildirdi. Adam lazımdır, bilən güvənilər adam lazımdır. Danışmışam, demişəm, indi həmin adam da mən çıxanda ölkədən, o da məndən bir yerdə çıxacaq. Yəni bir dəfəlik vətənə vədə edib çıxacaq. Ailəsi nəzarından sağlaşdırma işəçiliyinə. Çünki bu işin axırında ölüm var qalışıyor orada. Çıxmaq lazım olacaq. Lənkərandan adam lazımdır. Bakıdan zaddan yox, immillən Lənkərandan adam lazımdır. Bir günlük, iki günlük işdir orada. Orada bir uzun müddətli bir iş gedəcək, uzun müddətli bir gözləmə rejimi olacaq orada. Baxacaqlar, görəcəklər, nə vaxt çıxır, nə hara girir, nədə gəlir, xar tərəfdən gəlir. Lənkərandan tapınaram mən. Adam lazımdır Lənkərandan. Belə yaxşı uşaq olmasın, hə mən üçün, belə 25-27 gözləm qabaqda hər şey alan uşaq olsun. Yəni, o da çıxarıcam özümdən, yəni ki, sürgünə maraqlı olardı, yəni ki, bilsin ki, bu işin altında bağdan çıxır ölkədə. Yəni, bir dəfəlik çıxır, mən gəlirəm, mənlə bir yerdə iş görürük, çıxır ölkədə. Həmçinin Bəhruz Əsgərovun əlaqəsində olan şəxsləri Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı sui-qəsd həyata keçirməyə tapşırması da təsbit edilib. Cənub regionunda Amerikan İsrail vətəndaşlarını müəyyən edərək onlara qarşı sui-qəsd əmrini və yoldaşlarımla məsləhətləşib onlara qarşı sui-qəsd icra etməyi planlaşdırdıq. Lənkəranda Amerikan vətəndaşı olan şəxsi müəyyənləşdirib, ona qarşı sui-qəsd tətbiq etməyi Aslan Qurbanova tapşırdı. Aslan Qurbanov kütahiyyətlə vurub öldürməli idi. Daha sonra Aslan Qurbanov telefon danışığım zamanı aydın oldu ki, qorxur. Sonradan özü də etiraf etdi ki, bu sui-qəsdi icra etməkdən qorxurdu. Telefon danışığı zamanı Bəhruz Əsgərov mənə Lənkəran şəhərində ingilis dili müəllimi işləyən şəxsin olduğunu, onu izləməli olduğumu və münasib yerdə küt alətlə qətlə etdirilməyini tapışırmışdı. Aptek Splat tərəfdən, Aptek Splat da elə onunla ara gedir, biz ara. Aşağı düşsən elə bir dəfə qadaxın qoldu. İkinci evdir, Elmir Elxan, onlardan elə maraqlansı üçün elə bilə ağızlarına axtarın, bu da Amerikanlı qalır. Keçirilmiş kompleks əməliyyat istintak tədbirləri nəticəsində Bəhruz Əsgərovun tutularaq Cinayət Məcəlləsinin terrorçuluğa hazırlıq maddələri ilə cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib.
Eyni zamanda müəyyənləşdirilib ki, Bəhruz Əsgərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırıb. Lakin Dövlət Təhlükəsizlik Xidmət tərəfindən görülən tədbirlər nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməyib. Nələrsə söz veriblər, uşaqları yığıb başıma qayıdıram təlimlərdən sonra, dağlara qalxıram. Konkret olaraq, bizim təhlükəsizliyimiz, bizim ora girməyimiz, çıxmayımız, hamısını deyiblər ki, heç bir sübut olmadan siz bunu edəcəksiniz, dövlət səviyyəsində bunu edəcəksiniz, heç bir sübut olmadan. Mən onlara qayıtdım, hələ dedim ki, bəlkə orada, əgər belədirsə, orada təlim gedir. Bunlar ona da yaxşı baxdılar, o da olar. Mən Livana getməyimin səbəbi də oldu, gedirəm orada erməni lobbisi ilə görüşməyə, olan lobbisi orada güclüdür. Bu günləri danışdım, elə elektron vasitə ilə bilet alıblar mənim üçün. İki gündən sonra gedirəm ora. Hazırda cinayət işi üzrə bütün xüsusatların araşdırılması istiqamətində kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir. Mənim məqsədim odur ki, ölkədə müharibə vəziyyətini sıfıra indirim. Ermənistanın baş naziri Nikol Paşinyan Gümrüdə tərəfdarlar qarşısında bu barədə danışıb və bu arada döyüş qardaşları mütəşəkkil cinayətkar dəstənin İrəvanın Nor-Nork polis idarəsinə etdiyi baskının detalları açıqlanıb. Gümrüyə səfər edən Ermənistan baş naziri Nikol Paşinyan tərəfdarları qarşısında çıxış edib. Paşinyan bildirib ki, bölgədə əminamanlıq, sülh olmasa inkişafdan danışmaq əbəsdir. Ermənistanın baş naziri kimi mənim əsas məqsədim ondan ibarətdir ki, müharibə təhlükəsini sıfıra indirim və xalqımız dəhşətli bəlalardan uzaq olsun. Düzdür, bu o qədər də asan bir iş deyil. Bölgədə əminamanlıq, sülh olmasa inkişafdan danışmaq əbəsdir. Ölkəmizin gələcəyini böyük risklərə, təhlükələrə atmamalıyıq. 44 günlük müharibənin xofunu hələ də üstündən ata bilməyən Paşinyan, Ermənistanda fəaliyyət göstərən radikal qruplarla bağlı narahatlığını da gizlətməyib. Təəssüflər olsun ki, bugün Ermənistan daxilindəki radikal qüvvələr daim ölkəni qarışdırmağa can atır. Ancaq Ermənistan hökuməti heç cürə ikinci dəfə onların diktəsi ilə hərəkət etməyəcək və onlara belə bir şərait yaratmağa imkan verməyəcək. Biz bütün bunların 44 günlük müharibədə şahidi olduq. Bu arada, döyüş qardaşları mütəşəkkil cinayətkar dəstənin İrəvanın Nor-Nork polis idarəsinə etdiyi baskının detalları açıqlanıb. Ermənistan Daxili İşlər Nazirliyi hadisəni sırf terror aktı kimi qiymətləndirib və polis şöbəsinə hücum edən dəstənin hər üç üzvünün zərərsizləşdirildiyini bildirib. Qeyd olunub ki, ölkədə aparılan 20 miqyaslı axtarış əməliyyatları nəticəsində cinayətkar dəstənin daha 10 üzvü həbs edilib və bununla da həbs olunanların sayı 35-ə yüksəlib. Bütün bu proseslər onu deməyə əsas verir ki, Ermənistan hökuməti bir zamanlar özünün yaratdığı terrorçu qruplaşmaların sülh prosesinə əsas mane olduğunu dərk etməyə başlayıb. Yəni, hazırda bu qruplaşmalara qarşı sərt tədbirlərin görülməsi heç də təsadüfi deyil. Bir çoxları silahlı dəstələrin zərərsizləşdirilməsini Paşinyanın siyasi rəqiblərinə qarşı demarşı kimi də səciyyələndirirlər. Çünki bəzi ehtimallara görə döyüş qardaşları mütəşəkkil cinayətkar dəstə müxalifət liderləri tərəfindən maliyyələşdirilir. Başqa sözlə, Paşinyan hökuməti bir daşla iki quş vurmağa çalışır. Aydın Arazdəyəni, David Nuraşvili, Pərviz Mustafayev, ASTV Xəbər. Azad olunan ərazilərə təşkil olunan müntəzəm avtobus reislərinə aprel ayı üçün biletlər martın 27-sində satışa çıxarılacaq. Bilet satışı yolumuz Qarabağ.az portal vasitəsi ilə onlayn qaydada həyata keçirilir. Bu günə dək ümumilikdə 707 reis həyata keçirilib, 28 mindən çox sərnişin azad olunan əraziləri ziyarət edib. Mətbuat Şurası Rusiyalı teleaparıcı jurnalist Vladimir Salavyevin Azərbaycanı Moskvada törədilən qanlı terror aktı ilə bağlı əlaqələndirmə cəhdini qətiyyətlə pisləyib. Şura Rusiya mediasına və ictimaiyyətinə müraciət edərək vətəni və xalqı qarşısında heç bir məsuliyyət hissi duymadığı aşkar görünən Salavyevin hərəkət və davranışlarına biganə qalmamağa çağırıb. Qeyd edilir ki, Salavyev bu addımla ölkəmizə qarşı ənənəvi qərəz ritorikasının sərhədlərini aşıb. Moskvadakı
Krokus City Hall'da törədilən terror aktı ilə bağlı daha 3 nəfər barəsində həbs qəti imkan tədbiri seçilib. Həmin şəxslər terrorçulara kömək etməkdə ittiham olunan Dilovar, Aminçon və ataları İsrail İslamovdur. Terror aktını törədənlərin idarə elədiyi Renault markalı avtomobil məhz Dilovar İslamova məxsus olub. Onlar həmin nəqliyyat vasitəsi ilə əraziyə gəlib və bu avtomobillə də elə hadisə yerindən qaçıblar. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Rusiya qoşunları Kiyevi ballistik raketlərlə vurub. Ukrayna tərəfi isə Kırımda Rusiyaya məxsus 3 gəminin vurulduğunu iddia edir. Rusiya qoşunları Kiyevə 2 ballistik raketlə hücum edib. Nəticədə 5 nəfər xəsarət alıb. Bu barədə paytaxt meri Vitali Kliçko məlumat verib. Onun sözlərinə görə raket hücumunda çox mərtəbəli qeyri-yaşayış binalarına ziyan dəyib. Raketlərin Rusiyanın nəzarətində olan Kırım yarımadasından atıldığı bildirilir. Paytaxtda hava hücumundan müdafiə sistemləri işə düşüb. Ukraynanın Nikolayev və Odessa vilayətləri də Rusiya qoşunlarının hava hücumuna məruz qalıb. Nikolayevda dron hücumu nəticəsində 2 mərtəbəli yaşayış binası dağılıb. Nəticədə 11 nəfər xəsarət alıb. Pilotsuz uçuş aparatlarından biri enerji obyektinə düşüb. Hadisə yerində yağın baş verib. Odessa'da da dron hücumu nəticəsində enerji infrastrukturuna ziyan dəyib. Ukrayna tərəfinin isə Kırım yarımadasında uğurlu əməliyyat keçirdiyi barədə məlumat yayılıb. Sevastopol'da Rusiyanın 2 böyük desant gəmisi Yamal və Azov həmçinin İvan Xurs kəşfiyyat gəmisi vurulub. Bu barədə Ukrayna Hərbi Dəniz Qüvvələrinin sözçüsü Dmitri Pletenchuk bildirib. Onun sözlərinə görə Sevastopol Hərbi Dəniz Bazasının binası da vurulub. Yanacaq sürtkə anbarları yanıb. Hələlik əməliyyatın uğurlu keçdiyini, ciddi zərbə endirildiyini və zərərin əhəmiyyətli dərəcədə böyük olduğunu söyləyə bilərik. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi isə Yamal desant gəmisinin ciddi zədələndiyini bildirib. Rusiya tərəfi gəmilərin vurulması ilə bağlı yayılan xəbərlərə hələ ki təsdiqlənməyib. Rusiyanın Ukrayna ilə sərhəd ərazilərinə də növbəti hava hücumları olub. Belqrad vilayətində vampir reaktiv yaylım atəşi sistemi vasitəsilə 22 mərmi atılıb. Azı 4 nəfər xəsarət alıb. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Qubernator əlavə edib ki, 7 çox mərtəbəli bina, 7 fərdi yaşayış evi və 11 minik avtomobilinə ziyan dəyib. Rostov vilayətindəki Novoçerkask dövlət rayon elektrik stansiyasına dron hücumu isə yanğına səbəb olub. Stansiyanın 9 enerji blokundan 2-si istismardan çıxarılıb. Bu barədə vilayətin qubernatoru məlumat verib. Yerli sakinlər stansiyanın ərazisində azı 10 partlayış səsinin eşidildiyini bildiriblər. Rusiya Müdafiə Nazirliyi öz növbəsində Rostov səmasından 11 pilotsuz uçuş aparatının vurulduğu barədə məlumat yayıb. Xavər Əliyeva, Nərmin Kərim, Astava Xəbər. BMT Təhlükəsizlik Şurasının Qəzzada təşkəslə bağlı qətnaməsi İsraillən ABŞ arasındakı münasibətləri gərginləşdirib. Ağ Ev Administrasiyası qətnamə layihəsinə veto qoymadığı üçün İsrailin baş naziri Benyamin Netanyahu ölkəsini təmsil edən diplomatik nümayəndə heyətinin Amerika Birləşmiş Ştatlarına səfərini təxirə salıb. Vaşinqtonda səfərdə olan Müdafiə naziri Yoav Gallant isə qətnamə əleyhinə bəyanat səsləndirib. O İsrailli girovlar Həmasın əlində qaldığı müddətdə Qəzzadakı müharibəni dayandırmayacaqlarını deyib. The result of the voting is as follows. 224. Belə yer gəlmişkən, hörmətli tamaşaçılar, BMT-nin baş katibi Antonio Guterres İsrail hökumətinin humanitar kərvanların Qəzza zolağının şimalına buraxılmasını dayandırmaq qərarını pis deyib. And those that took that decision, ülkə əhalinin ərzaq və humanitar yardıma ciddi ehtiyacı olduğu bir vaxtda İsrailin bu qərarı qətiyyən qəbul edilməzdir. Fələstin xalqının kollektiv şəkildə cəzalandırılmasına heç cür bəraət qazandırmaq olmaz. Braziliya şiddətli leysan nəsrinə çevrilib həlak olanların sayı 27-yə çatıb, 6 nəfər itkin düşüb, 7000-dən çox insan evlərini tərk edib. Dağıntılar altında qalanlar olduğundan tələfatın da artacağı gözlənilir. Bəzi bölgələrdə fövqəladə vəziyyət elan edilib. Meteorologiya xidməti qasırğanın davam edəcəyi ilə bağlı xəbərdarlıq edib. Yer gəlmişkən, hörmətli tamaşaçılar, bizim sinoptiklər də xəbərdarlıq edirlər ki, bugündən ölkə ərazisində güclü külək əsəcək, hava yağıntılı olacaq, çaylarda sululuğun artacağı da gözlənilir. Güclü küləklə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə xəbərdarlıq edib.
Sinoptiklerin prognozlarına göre ölkə ərazisində martın 27-sinə dək hava şəraitinin qeyri-sabit keçəcəyi, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv yağış yağacağı, bəzi çaylardan qısa müddətli sel və daşqın keçəcəyi, bir sıra ərazilərdə güclü külək əsəcəyi prognozlaşdırılır. 26-sı gündüz ara bir gücünün cənub-qərb küləyi, axşam şimal-qərb küləyi əvəz olacaq. Havanın maksimal temperaturu 12-17 dərəcə isti olacaq. Bölgələrdə də 26-sında əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin gündüz qərb rayonlarından başlayaraq 27-si səhərədək ara bir yağıntı olacaq. Dağlıq ərazidə qar yağacaq. Şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Güclü küləklə bağlı Fövqəladə Hallar Nazirliyi də əhaliyə xəbərdarlıq edib. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağaclarının altında dayanmamaq tövsiyə olunur. Həmçinin yağın təhlükəsizlik qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq tövsiyə olunur. Bölgələrdə də hava şəraiti kəskinləşəcək, xüsusilə də şimal-qərb rayonlarında sel və daşqın təhlükəsi gözlənilir. Kiş çayı el arasında quru çay adlanır, lal çay adlanır, lakin sel təhlükəsi burada daima mövcuddur. Qeyd edim ki, sinoptiklər son günlər sel təhlükəsinin olmasını bildirirlər və dağlarda artıq son iki gündə dərələrə qar kütləsi yığılıb və gördüyünüz kimi gün çıxır və bu isə qarın dərələrdə, dağlarda intensiv əriməsidir. Sel sularının Aran zonası istiqamətində axmasının qarşısını almaq üçün artıq qabaqlayıcı tədbirlərə başlanılıb. Kiş kəndini seldən qoruyacaq beton bənd salınıb. İntensiv yağıntıların qərb regionuna da düşəcəyi proqnozlaşdırılır. Bununla bağlı sakinlərə xəbərdarlıq edilib. Qeyd edək ki, ötən il Gəncə çayda baş verən daşqınlar nəticəsində çayın Göygöl rayonundan keçən hissəsində sel suları iki nəfərin həyatına son qoydu. Çay boyu mövcud olan yaşayış məntəqələrimizə, eləcə də əkin sahələrinə sel suları ciddi şəkildə ziyan vurdu. Odur ki, aidiyyatı dövlət qurumları qeyri-sabit hava şəraiti ilə bağlı olaraq vətəndaşlarımızdan maksimum dərəcədə çay hövzələrindən kənarda durmalarını tövsiyə edir. Qeyd edək ki, ötən gündən Quba, Xaçmaz, Qusar rayonlarına qar yağıb. Qar örtüyünün hündürlüyü Şahdağda 31, Qırızda 3, Qusarda 1 sm olub. Orxan Qayıbov, Əli Səmədov, Xalil Qurbanlı, ASTV Xəbər. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ASTV Xəbəri təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun.